Bugün Azərbaycan 15 iyun Milli Qurtuluş gününü qeyd edir. 1993-cü ilin bugünündə Heydər Əliyev Milli Məclisdəki çıxışında Azərbaycan dövlətçiliyinin gələcək strategiyasını elan etdi və bugün Azərbaycan tarixinə Milli Qurtuluş kimi daxil oldu. Azərbaycan dövlətçiliyi yox olmaq təhlükəsindən qurtuldu. Həmin gün Azərbaycan xalqının tələbi ilə ikinci dəfə hakimiyyətə qayıdan Heydər Əliyev Ali Sovetin sədri seçildi. Bununla da uzun illər davam edən gərginlik və qarşıdurma səngidi və ölkə vətəndaş müharibəsi və parçalanma təhlükəsindən xilas oldu. Milli qurtuluş fəlsəfəsi sözün geniş mənasında Azərbaycanın mövcudluğunu, onun ən böyük tarixi nailiyyəti olan müstəqilliyini təmin etdi.